Herkese selam. Ben bugün sizler için Yusuf Mehmet Aliyev hakkında olan sayfa 59'daki maçının tapşırıklarını izah edeceğim. Gel bakalım. Çalışma 1. Yusuf Mehmet'in esasen sorulara cevap verin. Yusuf Mehmet Aliyev'in hangi keşifleri olmuştur? Əlavə məlumatlar olaraq bunu mutlaka cevaplandırmaq olar. Amma məncə bizə verilən məlumat da buna kifayət edər. O, yüksək keyfiyyətli yanacaq icad etmişdi ki, məhz bu yanacaq sayəsində 2-ci Dünya Müharibəsi zamanı faşistlərlə gedən döyüşlərdə Sovet qırıcı tayarları da havada üstünlüyü ələ keçirmişdi. Raket yanacağının köməyi ilə isə Sovet kosmik raketləri atmosferi yarıb orbitə çıxa bildi və dünyada ilk dəfə olaraq 1957-ci ildə Sovet süni peyki 8-lik şəraitində qalxdı. İkinci sualımıza baxaq. Alim kosmik raket yanacağını neçənci ildə ixtira etmişdi? 1954-cü ildə. Üçüncüyə baxaq. Yusuf Mehmet Aliyev nə üçün Nobel mükafatını ala bilmədi? Çünki ermənilər buna icazə vermədi. Yəni, onlar istəmirdilər ki, Yusuf Mehmet Aliyev Nobel mükafatını qazansın. Çalışma 2. Yusuf Mehmet Aliyevin Nobel mükafatına namizədliyinin irəli sürməsinə ermənilərin etiraz etməsinin əsl səbəbi nə idi? Ermənilər Azərbaycanlı bir ilk dəfə Nobel mükafatını Azərbaycanlı birinin qazanmağını istəmirdilər. Yəni, onlar Azərbaycana o vaxtlarda nifrət edirdilər və buna görə də ilk Nobel mükafatını Azərbaycan qazanmağını istəmirdilər. Amma, yəni, həqiqi şərtlərə götürsək, ilk Nobel mükafatı Azərbaycan olmuşdur. Sadəcə ermənilər bunu bizim qazanmağımıza etiraz elədi. Yəni, Azərbaycana görə istəmirlər ki, Azərbaycan Nobel mükafatı qazansın. Mətndəki məlumatlardan və əlavə mənbələrdən istifadə edərək, Yusuf Mehmet Aliyev haqqında təqdimat hazırlayın. Təqdimatdır, amma mən yenə çatdırmaq istəyirəm sizə. Yusuf Mehmet Aliyev 1905-ci il 31 dekabrda Naxçıvan qəzasının Ordubad şəhərində anadan olmuşdur. Yusuf Mehmet Aliyev 1926-cı ildə Vladimir İliç Lenin adına Azərbaycan Ali Pedagoji İnstitutunun bitirdikdən sonra 1928-1929-cu illərdə İrəvan Azərbaycanlı Pedagoji Texnikumunda və Fəhlə Fakültəsində müəllim işləmişdir. O, İrəvan Azərbaycanlıların ictimai həyatında fəal iştirak etmişdir. Yusuf Mehmet Aliyev həmin dövrdə Ermənistanda azlıqda qalan millətlərlə də iş komissiyasının üzvü olmuş, kütlənin hüquqi vəziyyəti, gənclərin, xüsusilə də qızların təhsilə cəlb edilməsi ilə əlaqədar mətbuat səhifələrində çıxış etmişdir. 1942-ci ildə kimya elmlər doktoru və Professor 1945-ci ildə Azərbaycan SSR-i EA-nın akademiki rəyasət heyətinin üzvü və EA Neft İnstitutunun direktoru seçilmişdir. Milqasımov, Topçubaşov, Səməd Vurğun, Mikail Hüseynovla bərabər O, akademiyanın təsisçisi və Azərbaycanın ilk akademiki olan 15 tanınmış şəxsdən biri idi. Yusuf Mehmet Aliyev 15 dekabr 1961-ci ildə Bakıda vəfat etmişdir. Əlavə məlumat kimi götürsək, Yusuf Mehmet Aliyevin qızı Sevda Mehmet Aliyeva olmuşdur. Dördüncü çalışmamıza baxaq. Mətnində görəklə verilmiş sayların yazılış formaları arasında fərqi izah edin. Baxaq. 3, 2 və 37. 37, yəni bildiyimiz rəqəmlərimizdə yazılıb, amma 2 deyə demirik. Biz buna ikinci deyirik, ikinci dünya müharibəsi.
37 yaş, 2. Dünya müharibəsi və 3. Yəni bunlar biri Roma rəqəmləri, biri bildiyimiz işlətdiyimiz rəqəmlər, biri isə sözlə yazılış. Sayıların yazılışı. Sayıların müxtəlif yazılış formaları vardır. Sözlə. Məsələn, 5, 20, 100, 100, 100, milyon, 5-də 2, minlərlə və s. 2. Ərəb rəqəmləri ilə 14, 2589, 35.000 və s. 3. Ərəb rəqəmləri və sözlə. 3 milyon, 9.2 milyon və s. 4. Roma rəqəmləri ilə, məsələn, 5, 9 və s. Çalışma 5-ə baxaq. Sayıların müxtəlif yazılış formalarından istifadə edərək Nobel mükafatının təsisçisi və tarixi haqqında yazılı təqdimat hazırlayın. Nobel mükafatı haqqında da siz yəni internetdən və s. yerlərdə məlumat toplayıb yaza bilərsiniz. İlk Nobel mükafatları 1901-ci ildə verilməyə başlanmışdı. Nobel mükafatının məbləği təxminən 1,3 dollar milyona bərabərdir. 1888-ci il Alfred Nobel Fransız qəzetində özünə həsr edilmiş jurnalistlərin səhvinə görə çap olunmuş Ölüm Taciri Dünyasını Dəyişdi adına nekroloqu oxudu. Bu məqaləni oxuduqdan sonra Nobel öz fəaliyyətində qalan izi barədə fikirləşməyə başladı. Bundan sonra o öz vəsiyyətini dəyişmək qərarına gəldi. Alfred Nobel 1896-cı il 10 dekabrda İtaliyanın San Remo şəhərində vəfat etmişdir. 27 noyabr 1895-ci ildə Alfred Bernard Nobel'in vəsiyyəti əsasında təsis edilmişdir. Konferansçılar. Yəni 27 noyabr 1895-ci ildə Alfred Bernard Nobel'in vəsiyyəti əsasında Komprant jurnalı təsis edilmişdir. Alfred Nobel'in ölümündən sonra qalan kapital Nobel fondunu təşkil etmişdir. Nobel qardaşları şirkətinin səhmindən əldə edilən gəlir Nobel fondunun çox hissəsini təşkil etmişdir. Bu gəlir 1901-ci ildə verilməyə başlanmışdır. Çalışmalar bura qədərdi. Ümidvaram ki, siz mənim izahımla başa düşdünüz. Əgər başa düşmədiniz bir tapşıraq və yaxud da əgər siz bizdən, yəni bizim çəkdiyimiz videolardan daha irəlidəsinizsə, oradan da bizə sualınız olarsa bir tapşıraqı şərh bölməsinə yaza bilərsiniz. Sağ olun, salamat qalın. Gələn videolarda görüşərik.